3 sot torpaq sahəsində Kubcalı yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev qeyd etdiyim kimi 3 sotdan inşa olunub, 4 otaqdan ibarətdir, 6 qarajdır. Aşağıda əlavə yardımçı otaqları da var. Sənəd həm evin, həm torpağındır. Həyətə qarajla birlikdə bir neçə maşın rahatlıqla daxil olur. Jalüz qapıda həyət qapısı, girişdə sağ tərəfdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Yerləşmə yeri Sabunçu rayon Savalan qəsəbəsidir. Məktəbə və bağçaya da yaxın məsafədədir. Sağ tərəfdən evin arxa hissəsinə keçid mümkündür. Qoşadaş inşa olunub. Ümumi yaşayış sahəsi 135 kvadratdır. Və burada da digər yardımçı otaqları, hansı ki təmir olunsa ümumi 7 otaq olacaq. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Sağ tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, yeri də istipoldur. Və girişdə solda isə qonaq otağı. Evin yerləşmə yeri Sabunçu rayon Savalan qəsəbəsidir. Məktəbə, bağçaya yaxın məsafədədir. Sənəd kubcadır. Qiyməti 137 min manat. Qiyməti yenidən qeyd edim 137 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.